Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. TikTokda 100 minlərlə izləyicisi olan məşhur İraq fenomeni 10 Fahad Bağdadda naməlum şəxslər tərəfindən güllələnərək öldürülüb. Hadisə şahidlərinin sözlərinə görə 10 Fahad evinin qarşısında avtomobilində olarkən motosikletdə olan şəxs tərəfindən odlu silahla öldürülüb. İraq Daxili İşlər Nazirliyinin açıqlamasında qeyd edilib ki, paytaxt Bağdadın Zayını bölgəsində naməlum şəxslər tərəfindən sosial mediada tanınan bir qadının qətlinə aydınlıq gətirmək üçün xüsusi əməliyyat qrupu yaradılıb. Qeyd edək ki, Fahad keçən il ictimai əxlaqa uyğun gəlməyən videolar paylaşdığı üçün 6 ay həbs cəzasına məhkum edilmişdi. Yerli media 10 Fahad ilə başqa bir sosial media fenomeni Daliya Naim arasında gərginliyin olduğuna diqqət çəkir.